Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri Hövsan Fövqələdə Hallar Nazirliyinin stadiondan sizləri salamlayırıq. U11 Ligası Fənər-Bakı-Qarabağ duelini sizə təqdim edəcək. Qeyd edim ki, bu iki komandanın oyununu ilk dəfədir ki, izləyirik. Gol TV-də görüşü Ruslan Babayev idarə edir. Ona da hər iki komanda ilə bu görüşdə uğurlar arzu edirik. Qarabağ mərkəzdən topu oyuna daxil elədi. Gəlin komandaların start heyəti ilə tanış olaq. Əvvəlcə qonaq komanda Qarabağdan başlayaq. Qapıda bir Azər Osmanlı indi Qarabağ hücum qurmağa çalışır. Rəsul top hələ ki Rəsuldan müdafiəçilər ona mane olur. Geriyə Murad istiqamətinə gəlin bu hücumu izləyək. Sonra Qarabağın heyəti ilə tanış olaraq küncdən zərbə təyin olunur. Qarabağ küncdən topu oyuna daxil edəcək. Görək ilk dəqiqədə hesab açılacaq mı? Yox, hakim mələhbəri. Hakim bildirir ki, topu bir qədər gecədən oyuna daxil etmək lazımdır. İçəriyə doğru ötmə, amma topa heç kim toxunmur. Qapıda 1 Azər Osmanlı, 5 Məhəmməd Məmmədzadə, 14 Rəsul Mirqafarov, 13 Mehdi Süleymanlı, 6 Kamil Bədirxanlı, 3 Abil Əmirov, 30 komandanın kapitana Murad Xudayarlı, baş məşqçi Çingiz Bədəlov. Fənərbakı hücum qurmağa çalış, içəriyə doğru türmə. Murad topu meydandan uzaqlaşdırır. Fənərbakı küncdən topu oyuna daxil edəcək. Gəlin elə Fənərin küncdən hücumunu izləyək. Sonra elə meydan sahiblərinin heyəti ilə tanış olaraq. Hakim bəli icazəsini verib içəriyə doğru türmə. Müdafiəçilər topu uzaqlaşdırır. Qapıda 1 Azər Şirəliyev, 2 Əli Vəlizadə, 5 Arif Həsənli, 6 komandanın kapitanı Xan Əliyev, 8 Rüfət Həsənov, 9 Emir Əmirxanov. Bu ad soyad mənə çox tanış gəlir. 10 Kamran Babazadə, baş məşqçi Hüseyin İskəndərov. Ehtiyat oyuncular skamiyası ilə tanış olaq. Fənərbakıdan başlayaq. 3 indi bəli burada bəli top hakimə dəymişdi, amma Fənərbakı hücumdaydı. 3 Mehdi Şabanlı, 7 Qəzənfər Əliyev, 11 Rəvan Hümbətov, 15 Artyom Kitayev, 21 Əli Əlisoy, 4 Suad Ələsgərzadə, 13 Amin Qalayev. Fənərbakı hücum qurmağa çalışır. Suad ona qarşı Qarabağın iki oyuncusu mübarizə apardı. Rəsul topu uzaqlaşdırır, amma top elə də uzağa getmədi. Fənərbakı hücumları Rüfət sağa çəkdi. Qapıya zərbə, qapçı Azər komandasını qoldan xilas edir. Təkrar hücum, Kamran qapçı topu ələ keçirir. Qəzənfər təhlükəli yerdən cəlmə zərbəsi yerini yetirəcək və top canlı səhətdə dəyərək qayıdır. Yox, bu hücum da bir nəticə vermir, top meydanı tərk edir. Bir daha qeyd edim ki, Fənərbakı Qarabağ görüşü ilk dəfədir ki, Qol TV-də sizə təqdim olunur. Ümumiyyətlə ki, bu axırıncı yox, axırıncı olar. Çünki sevdiyim komandalar mübarizə aparır. Fənərbakı hücumda da qapıya zərbə, Emirin zərbəsi qapısı Azər növbət dəfə komandasını qoldan xilas edir. Bu dəqiqələrdə Qarabağ oyuncuları müdafiədən çıxmağa çalışırlar, topu qazandılar. Murad Qarabağ müdafiədən çıxmağa çalışırdı. Emir Fənərbakı növbət dəfə küncdən top oyuna daxil edəcək. Emir bir qədər geriyə çəkilir. Emiri ötürmə, qapıya zərbə Azər komandasını növbət dəfə qollan xilas edir. Keçilməz olduğunu bir daha hər kəsə nümayiş etdirir. Küncdən zərbə yenidən Fənərbakı küncdən topu oyuna daxil edəcək. Qəzənfər Əliyevdir, səhv etmirəmsə topun gerisində. İçəriyə, bəli, içəriyə ötürmə və bu dəfə topa heç kim toxunmur. Daha bir Fənərbakı hücumu izləyirik. Yenə standart vəziyyət və yenə də topun gerisində Qəzənfər Əliyev var. Ruslan Babayev. Bəli. Bildirir ki, mənim fitimdən sonra qapıya zərbə indirə bilərsən və
Rustan işarəsini verdi. Qəzənfər qapıya zərbə qapçı. Azər topu ələ keç. Fənərbaşı növbət dəfə standart vəziyyətdən topu oyuna daxil edəcək. Bu dəfə topun gerisində Qəzənfər Əliyev yox. Emir Əmirxanovdur. Rustan Babayev işarəsini verdi. Top oyuna birbaşa qapıya zərbə və qol. Gözəl qolun şahidi oluruq. 9 nömrəli oyunçu Emir Əmirxanov. Gözəl və baxımlı qola imza atır. Baxın, mən bu oyunçunu deyirdimsə, mənə tanış gəlir. Yayda çimərlik futbolunda bir-birindən baxımlı qollarla yətlə qalmışdı. Bu qol da heç də onlardan geri qalmır. Sol ayağı ilə qapıya zərbə indir. Top dirəyə deyərək qapıya daxil olur. Qarabağ mərkəzdən topu oyuna daxil edir. Ümid edək ki, bundan sonraki dəqiqələrə bizi maraqlı və həyəcanlı mübarizə gözləyəcək. Bizim üçün fərqi yoxdur. Hansı komanda qol vurur, əsas odur ki, maraqlı idman mübarizəsinin şahidi olaraq altdan top oyuna daxil edildi. Fənərbaşı topu qazanı dərhal itirdi. Abil Əmirov hələ ki top olur. Abil qapıya zərbə və hesab bərabərləşir. 1-1 1 dəqiqə bundan əvvəl Fənərbaşı hesabı açmışdı. 1 dəqiqə sonra Qarabağ bərabərlik qolunu vurur. 3 nömrəli oyunçu Abil Əmirov. Bəli, məşqçi ilə bu qol sevincini yaşayır. Təkrara baxacaq. Elə bu qolda hər şeyi o etdi. Rəqib müdafiəçilərini səhv etməyə məcbur etdi. Abil qapçı ilə üzbəüz qaldı və topu qapıdan bu cür keçirdi. Fənərbaşı mərkəzdən topu oyuna daxil edildi. Bir-bir bərabərlik var. Hər şey yenidən başlayır. Az öncə səhvən Fənərbaşıya Fənərbaşı dedim. Çünki sarı göy bizə Fənərbaşıyı xatırladır. Elə 1994-cü ildə keçirilən Fənərbaşı Tovuz Turan görüşü yadıma düşdü. Düzdür, həmin oyunu izləmək üçün mənim yaşım buna imkan vermirdi. Amma yaşlı futbol azarkeşlərinin yaxşı yadında olar. Maraq üçün qeyd edim ki, həmin oyun Azərbaycan klublarının ilk dəfədir ki, Avrokuboklarda keçirdiyi qarşılaşmaydı. Tovuz Turan bizi təmsil eləmişdi. Şükür Saracı oldu. 5-0 hesab ilə. İndi Qarabağ hücumdadır. Rəsul Çəriyə doğru ötürmə? Yox. Az qala hesab Qarabağın xeyrinə dəyişə bilərdi. Qarabağ küncdən top oyuna daxil edəcək. Mehdi Süleymanlı bir qədər topu irəli qoydu. Hakim də icazəsini verib Mehdi içəriyə doğru ötürmə edilir və Qarabağ hesabda irəli çıxır, geri dönüş edir. 5 nömrəli oyunçu Məhəmməd Məmmədzadə 2-1 Qarabağ hesabda önə keçir. 1-0 hesab ilə geridə idi və hal-hazırdakı vəziyyətə görə Qarabağ hesabda öndədir. Mehdinin ötürməsi məhsullar ötürmə ona yazıldı. Fənərbaşı mərkəzdən topu oyuna daxil edəcək. Hələ ilk hissə başa çatmayıb. Maraqlı idman mübarizəsinin şahidi oluruq. 3 qol var. Qeyd edim ki, Fənərbaşı indi qapıya zərbə indirilir. Hörmətli futbol azarkeşləri, xatırladım ki, Qol TV-nin əsas məqsədi uşaq futboluna dəstək olmaqdır. Əgər siz də Qol TV-yə dəstək olmaq istəyirsinizsə, əvvəlcə gəlin Qarabağın bu hücumuna baxaq. Yox, hücum bir qədər ləngidi. Qol TV-yə dəstək olmaq istəyirsinizsə, bunun üçün kanala abunə olaraq, videonu bəyənərək, paylaşaraq və beləliklə ilk hissə başa çatdı. Ruslan Babayev ilk hissəni bitirir. Biz də təxminən 4-5 dəqiqəlik fasiləyə ayrılırıq. Bir daha vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşlər. U11 liqasında Fənərbaşı Qarabağ görüşünün ikinci hissəsini sizlərə təqdim edirik. İlk hissədən sonra qapılara 3 qol vurulub. Qarabağın 2-1 üstünlüyü var. Qolları bir daha xatırlayaq. Əvvəlcə Fənərbaşının 9 nömrəli oyunçusu Emir Əmirxanov cərimə zərbəsindən gözəl
qolla yatda qalır. Düz bir dəqiqə sonra Qarabağın 3 nömrəli oyuncusu Abil Əmirov hesabı bərabərləşdirdi. Daha sonra 5 nömrə Məhəmməd Məmmədzadə Qarabağı hesabda önə keçirdi. Ümumiyyətlə ki, ikinci sərədə bizi maraqlı və bol qollu qarşılaşma Məhəmməd Məmmədzadə altdan top oyuna daxil edir. Ərşad mərkəzə doğru ötürmə Əli Əkbər. Uzaqdan qapını yoxdur. Zərbə qapısı Azər topu əlinə buraxır, amma müdafiəçilər onu siğortaladı. Qeyd edim ki, artıq bugün U11 liqası, daha doğrusu U11 liqasının 2 oyunu başa çatıb. Sabah Baku Sporting və Sabah Qafiya zərbə top tünələyərək qayıdır. Az qala Qarabağ üstünlüyü artıracaqdır. Bu da Fənərbakının işini bir qədər çətinə salacaqdır. Dərhal altdan top oyuna daxil edilir. Qafiya, gəlin başa çatan oyunlar haqqında mən sizə məlumat verim, amma hər iki komanda hücum qurmağa çalışır. Top meydanın mərkəzində qalmaq istəmir. İmir Fənərbakı içəriyə doğru ötürmə, Qafiya zərbə və hesab bərabərləşir. Arif Həsənli statskvonu bərpa edir. 2-2 bu dəfə hesabı bərabərləşdirmək sırası Fənər Bakıdaydı. Təkrarə baxaq. İçəriyə doğru ötürmə. Arif nəzərsiz qalmışdı. Topu qapıya göndərir. Beləliklə 4 qol vurulub. 2-2-lik bərabərlik var. Bu dəfə Qarabağ mərkəzdən topu oyuna daxil edəcək. İkinci sıraya Fənərbakı qolla başlayır. 5 nömrəli oyuncusu Arif Həsənli topu qapıdan keçirir. Başa çatmış oyunlar haqqında sizə məlumat verdim. Sabah Baku Sportingi 6-2, Vətən isə Səbaili 11-3 hesabı ilə məğlubiyyəti uğradıb. Hər iki oyun bol qollu keçib. Sağ əli bizim oyunun başına. Bizim oyunlar artıq meydançanın digər səsində Zirə Lamasiya görüşü var. Zirənin 5-2 üstünlüyü var. Fənərbakı hücumlədir qapıya. Zərbə, Kamalın zərbəsi qapıçı. Topu ələ keçirir və ötürmədə bir qədər diqqətsiz davranır. Fənərbakı hücumlu qapıya zərbə qapıçı. Bəli, topu Məhəmməd Məmmədzadə altdan top oyuna daxil edir. Qarabağ növbətdə hesabda önə keçməyə çalışır Arif. Arifə qarşı indi dərhal top oyuna daxil etməyə çalışırdı, amma Ruslan Babayev bildirir ki, top hərəkətdə olarkən indi də bildirir ki, bir qədər geridən başlamaq lazımdır. Fənərbakı hücumu izləyə bilərik. İçəriyə doğru ötürmə. Əli ötürdü. Meydan sahiblərin hücumu. Qarabağ topu aldı. Top uğrunda amansız mübarizə izləyirik. Bu qarşılaşmadan sonra elə bu meydanda Neftçi EFA üzrə gələcək. Meydançanın digər səsində Şirvansaray. İndi qapçı Rüfət qapçı ilə duelə yollandı. İstədiyi zərbəni reallaşdıra bilmədi. Geriyə qapçı Azərlə oynayırlar. Azər irəliyə doğru ötürmə. Qarabağ mərkəzdə topu ələ keçirir. Yox, onlar da topu dərhal itirirlər. Rüfət hələ ki top Rüfətdə ötürmə. Qarabağ müdafiəçiləri biraz cəhd davrandılar. Dərhal da əks hücum qurmağa çalışırlar. Qapçı ələ çıxdı. Turan topa çatacaqmı? Bəli, topu meydanda saxlayır. Küncdən zərbə yerinə yetirilir. İçəriyə doğru ötürmə. Fənər müdafiəçiləri yaxşı oynayırlar. Qayda pozulmadı. Hakim görüşü davam etdirir. Emir ötürmə. Qapıya zərbə olacaqmı? Oldu, amma qapçı Aminin zərbəsini dəf edir. Fənər hücumları içəriyə doğru ötürmə. Muhammed topu uzaqlaşdırır. Qapçı Azər Şirəliyev topu oyuna daxil edir. Qapıya zərbə, təhlükəli zərbə idi. Bəlkə də həftənin qolu ola bilərdi. Çox Qarabağ oyunçuları geridə. İndi meydanda ikinci top var. Bu oyunçular da bir qədər çaşdırır.
Müfət top meydana tərk edir. Qarabağ altdan top oyuna daxil edəcək. Ötürmə Nihat. Müfət topu aldı. Qapıya zərbə top. Qapıdan keçir. Nəhayət 8 nömrəli oyunçu Rüfət Həsənov o öz istəyinə çatır. Bundan öncə də bir dəfə də qapçıla üzvöz qalmış. İstədiyi zərbəni reallaşdıra bilmədi. Bu dəfə qapçının sağ küncünə dəqiq zərb indirir. Təkrarı bizə təqdim olunur. Baxaq, Rüfət qapını yoxlayır, uzaq küncə dəqiq zərb indirir. Bir anlıq mənə Andrey Şevçenkonun qolunu xatırlatdı. Chelsea heyətində Portio vurmuşdu. Bu dəfə də Rüfət eyni qolla yadda qalır. Qarabağ mərkəzdən top oyuna daxil elədi. Geriyə Nihat. Gəldə pressing təqdim edirlər. Fənər oyunçuları Kamran top meydanı tərk edir. Hörmətli futbol azarkeşləri, gəlin içəriyə doğru sürmək, gəlin qolları bir daha xatırlayaq. Amma Fənərin bu hücumuna baxaq, görüşün sonuncu dəqiqəsi oynanır, qapıya zərbə Azər topu ələ keçirir. Əvvəlcə Fənər hesabı açmışdı Emir Əmirxanov, daha sonra ilk hissədə Qarabağ hesabı öz xeyrinə dəyişdi. Daha bir Rüfətin zərbəsi müdafiəçilər. Qapıya zərbə, qapıdan zərbə ilə Azər topu oyuna daxil etməlidir. Ruslan Babayev saatına baxdı. İkinci hissədə Fənər Bakı 2 qol vuraraq, beləliklə görüş bitdi. Fənər Bakı 3-2 hesabı ilə Qarabağı məğlubiyyətə uğradır. Bugünlük bu qədər. Sağ olun, salamat qalın. Salam edin. Salam edin.